Uğurlu insanın arkasında ona başka çare bırakmayan bir hikaye var. Akşamınız hayır olsun. Efirde Üzə programıdır. Dünya televiziyasının birinci studiyasından canlı yayımlanırıq. Dünya Azərbaycanlıları, bizə baxanlar, hər vaxtınız xeyir olsun. Hər birinizə dərin təşəkkürümüzü bildiririk ki, bizi izləyirsiniz. Beləliklə, əziz dostlar, Üz-Üzə proqramının yaradıcı qrupu, bizim komandamız bugünkü proqramımızı təqdim etməyə tam hazırıq. Və böyük məmnuniyyətlə bugünkü proqramımızın qonağını sizə təqdim etmək istərdim. Biraz öncə hər uğurlu insanın arxasında ona başqa çarə buraxmayan bir hekayə var. Özü yazardı, əsərləri var, amma özü də öz əsərinin özü də baş qəhrəmanıdır. Bəlkə də sual olacaq ki, bunu sizə kim söylədi, özü mü söylədi? Xeyr, onun özü ilə tanış olduqda özünüzdə görəcəksiniz ki, həqiqətən bu insan özü bir əsərdir. Qonağımız Elbrus müəllimdir. Bugün Könül Həbib qızı ilə üz-üzə olacaq. Əyləşin, əyləşin. Necəsiz? Yaxşı. Mən sizin üçün su gətirdim. Əvvəlcədən qoyun. Təşəkkür. Ki su içəsiniz, çünki bilirəm, çox həyəcanlısınız. Siz Könül xanım, Allah Allah, biraz narahatım, narahat olmayım. Bu cür əsərlər yazırsınız, dedektiv janrında. Biz oxuyuruq, biz narahat oluruq. İndi xeyr olun, mən sizi narahat eləməyim. Mən də elə eləyəcəm ki, siz narahat olasınız. Buyurun. Necəsiz? Yaxşıyam, siz necəsiz? Hı-hı. Biz də yaxşıyıq. Elbrus Kəlbiyev, dedektiv janrında yazan əsərlərin müəllifisiz. Bugünkü efirimizin qonağı da məhz bu şəxsdir. Yazarlar, siz belə deyək ki, o camiyədə çox tanınan bir insansınız. Eyni zamanda siz hərfçisiniz. Bu janrda yazmağınızın səbəbi nədir? Əslində, baxanda, ilk baxışdan hərfçi ilə yazar sənəti biraz ayrı görsənir. Amma əslində, baxanda, hər bir komandirin hazırladığı uğurlu döyüş fəaliyyətinin özü bir əsərdir, bir yaradıcılıqdır. Yəni ki, onların fantaziyasıdır. Götürək bizim bütün dünya hərbçilərinin tarix kitabına düşən Şuşa əməliyyatını. Bu, bizim Hikmət Paşa və onun komandasının yaratdığı bir əsər idi. Özü də ən böyük dedektiv əsəri idi. Onlar hər şeyi hesablamışdılar, düşmənin psixologiyasına qədər. Və o əməliyyatı həyata keçirdilər. İndiyə qədər hərb tarixində fantaziyası o güclü olan, ən güclü olan sərkərdələr böyük döyüşlərdə qalib gəldilər. Ona görə də mən hesab edirəm ki, hərbçi sənəti ilə yazar, yazmaq, yaratmaq bir-birinə daha yaxındır. Rütbəcə siz kimsiniz? Hansı rütbədə rütbəni qazandınız? Polkovnik leytinant rütbə olub, axırıncı rütbə. Aha. Polkovnik leytinant, kriminal, belə deyək, dedektiv janrında yazan bir yazıcı. Eyni zamanda sadə bir insan. Hə, sadəlik yaxşıdır. Çox tanınırsınız, yəni o camiyədə çox tanınırsınız. Bu sizi rahatlaşdırmadı mı? Arxayınlaşdırmadı ki? Yox, mənə daha da məsuliyyətim artırdı. Hər bir yeni oxucu rəyindən sonra biraz da İntizamım artır, biraz da onların qarşısında məsuliyyətim artır, rahatlaşdırmır. Mən sizə, danışanda mən sizin üzünüzə baxıram, baxışlarımı da gizlətmirəm, düz gözlərinizə baxıram. Deyirlər ki, baxışı gizlənəndə demək
o şəxs yalan danışır. Görürəm, siz də mənə düz gözlərimə baxırsınız. Baxışlarınızı gizlətmirsiniz, oynatmırsınız, yəni digər tərəfə baxmırsınız, bir növ bəhanə axtarmırsınız. Mən psixoloq deyiləm. Amma siz eyni zamanda psixoloqsınız. O ixtisas üzrə bitirmişəm ali məktəbi. 23 ilə yaxın ixtisasım üzrə işləmişəm. Psixoloq ixtisası. İndi fəaliyyət göstərmirəm, indi yazıram. Amma işləmişəm. Aha, insanlar niyə baxışlarını bir-birlərinə gizlədirlər? Yalan danışdıqlarına görə, yoxsa onların başqa səbəbləri olur, bəhanələri olur? Vəziyyətlərə baxır da, bir necə vəziyyətlərə. Yalan danışanda gizlədirlər. Yeni nəsə uydurmaq üçün, vaxt qazanmaq üçün. Yalan danışan insan yalanı uydurmaq üçün ona bir neçə saniyəli vaxt lazımdır. Həmin saniyələr ərzində baxışlarını gizlədir ki, o yalanı uydursun beynində. Siz özünüz necə, çox mu yalan uydurdunuz? Hər bir insan bir gündə yalan danışır, müxtəlif yalanlar. İndi o yalanın böyüyü kiçiyi olur, səbəbinin böyüyü kiçiyi olur. Mən o qədər də çox yalan danışmadım. Niyə insanlar deyirlər ki, mən yalan danışmıram, içim mən qarışıq? Yalan danışdıqda da belə deyirik, yalan danışmıraq. Yox, hər kəsin həyatında yalan danışır. Hətta belə bir fikir var, hər bir insanın, hər bir yalanın öz həqiqəti var. Hər bir insanın söylədiyi yalanın öz həqiqəti var. Olur yalan, yalan daxil hər şey axırda həqiqətə xidmət edir. Siz mənimlə danışanda gözlərimin içinə baxırsınız. Baxırsan, bir baxışdan baxanda sakit bir insanı xatırladırsınız. Digər tərəfdən də belə deyək də, bəzən o böylər deyir, belə baxdım, bir insan gördüm, belə baxdım, başqa bir insan gördüm. İndi o böylərin dilincə desə, belə baxanda çox sakit görünürsünüz. Digər tərəfdən baxdıqda isə, biraz qorxuram sizdən və qorxmağımın da səbəbi var bu əsərləriniz. O əsərlər məni qorxudur. Niyə? Bilmirəm. Ölülər nə vaxtdan pıçıldayan olur? O mənim şah əsərlərimdən biridir. Onu bir fikir oxumuşdum, deyir, qəbristanlığı sevməyənin bir əzizi ölməmişdir. Orada bir insan öz rəhmətə gedən əzizi sevdiyi ilə danışırdı. O da ölü də ona pıçıldayırdı. O fikir beynimdə var idi deyənə. O kitabın adını əvvəldə qoydum, o adın altında o əsəri yazdım və axırda da o məzarlıqda əsər bitir. Çox yaxşı alındı, oxucular tərəfindən çox müsbət qarşılandı, çoxlu rəylər yazıldı, o əsəri çox sevdilər yəni. Söylədiniz qəbristanlığa getməyənin? Qəbristanlıqdan qorxmayanın. Qorxmayanın. Bir əzizi ölməmişdir, bir sevdiyi ölməmişdir. Aha, maraqlı fikirdir. Onu oxumuşdum haradasa, bilmirəm neçə il bundan qabaq. Orada da bir mətin getmişdi ki, o öz sevdiyi, rəhmətə gedən sevdiyi ilə danışır. Yanındakı ondan soruşur, sən onu eşidirsən, deyir, hə, pıçıltı ilə danışır. O fikir qalmışdı şuur altında haradasa. Yazmağa başlayandan sonra o fikrin altından bir əsər yazdım. Elə yazdım ki, qətlə yetirilən adam özü pıçıldayıb öz qatilinin kim olduğunu mənim qəhrəmanıma dedi. Amma yəni fövqalada bir yuxuya girməklə və yaxud da ki bir hipnozla falanla yox, amma bir kimyəvi reaksiya. O da maraq doğurdu, çox maraq doğurdu. Elbrus müəllim, ölüm haqqda hamımız öləcəyik. Bugün bir insan yaranırsa, sabah bir insan da dünyadan köçməlidir. Bu təbiətin qanunudur. Düzdür mü? Düzdür. Çoxlarımız ölülərdən qorxuruq. Sizcə niyə? Axı, ölü yatır. Biz ona yatan insanla niyə qorxmalıyıq? Sadəcə olaraq onun yuxusu əbədi bir yuxu olur. O molekulyar səviyyədə gedən bir prosesdir. Yəni, bu arada çox danışmasaq daha yaxşıdır. Aha. Demək, siz də ölüdən qorxursunuz? Mən qorxmuram, ümumiyyətlə deyirəm. Hətta belə bir fikir var ki, ölüdən qorxmaq lazım deyil. Siz diri insanlardan qorxun. Elədir, elədir. Əsas odur. Onda biz diri insanlardan özümüzü qorumalıyıq? Biz pis insanlardan özümüzü qorumalıyıq. Mənəviyyatı aşağı olan insanlardan özümüzü qorumalıyıq. Ümumiyyətlə, kitab ona görə çox lazımlı sayılır ki,
Kitab insana həddini bildirir, həm də aşağı həddini bildirir. Tək yuxarı həddini yox. Yəni aşağı həddini bildirir ki, bu həddən aşağı yerlərdə gəzmə. Bu həddən aşağı yerlərdə olma. Bu həddən aşağı insanlarla oturub duranda ancaq başına pis şeylər gələ bilər. Yaxşı heç nə qazanmayacaqsan. Pis insanlar dedikdə siz kimləri nəzərdə tutdunuz? Hansı insanlara pis insanlar deyilir? Hər bir insanın mənfi xüsusiyyətləri var, amma içində mərhəmət olmayan çox qorxulu insanlardır. Və içində sevgi olmayan, insanın vicdanının tərkib hissələri mənim düşüncəmə görə onun içində olan mərhəmət və sevgi hissidir. Əgər bir insanın içində mərhəmət hissi varsa, onunla dostluq da eləmək olar, yoldaşlıq da eləmək olar, qohumluq da eləmək olar. Mərhəmət hissi yoxsa çətin insan olur. Dürüstlük orada. Və sədaqət bahalı bir hədiyyədir. Düzdürmü? Düzdür. Ucuz insanda olmur. O da ucuz insanda olmur. Olmur. Ətrafınızda olan insanların hamısında mı siz dürüstlük gördünüz, sədaqət gördünüz, etibar gördünüz? Yox, əlbəttə. Mən özüm də bəzi hallarda kiməsə qarşı bilmədən, bəlkə də sədaqətsiz olmuşam, amma yadıma gəlmir, amma ola bilərdi. Mən özümü heç vaxtı insanlardan yuxarı və yaxud da ki, ayrı hesab etmirəm. Olur da, hər insanda çatışmayan cəhətlər də olur. Amma hərdən yox, insanların sənə qarşı elədiklərinə bir də onların gözü ilə baxanda bəlkə də görürsən ki, ona onun haqqı var idi bəlkə. Bəlkə ona bir böyük səbəbi var idi. Biz ancaq insanlar öz tərəfindən baxır. Ona görə fikirləşib bir başqa tərəflərdən də baxmaq lazım. Özünü başqasının qarşında olanın yerinə qoymaq lazım. Deyir, üzdən baxırsan, nə etdiyini tənqid edirsən, amma onun içində baş verənlərin heç yarısını bilmirsən nə var. Ona görə ön yargı eləmək çox pis nəticələrə verir. Mən əsərlərimdə o barədə yazmışam. Son əsərimdə də o barədə yazmışam. Elbrus, hər bir insan qatil ola bilər? Söhbət qatildən getmir burada əsərlərdə. Əsasən... Mən əsərlərlə bağlı soruşmadım. Mən sadəcə olaraq sual verdim. Hər bir insan qatil ola bilər? Həyat hər şeyə qadirdir. Həyat elə gətirə bilər ki, ola bilər. Ola bilər. Ola bilər. Amma qatildən qatil olan insanda yəqin ki, razılaşarsınız. İnsani hisslər yox, heyvani hisslər üstünlük təşkil edir və onu idarə eləyən də o heyvani hisslər olur. Axı, normal insan niyə qatil olsun? Siz insan gərək pis düşünməsin sıradan bir vaxtlarda. Çünki insanın beyni bir kompüterin monitoru kimidir də, o iş stolu, iş masası deyirlər. Orada hansı faillər varsa, insan bir situasiyaya düşəndə ilk həmin faillər işə düşür. İnsana əmrlər o faillərdən gəlir. Yəni, insanın daim öldürmək barəsində, döyüşmək barəsində, kiməsə pisliyə etmək barəsində düşünür və belə bir situasiyaya düşəndə onu törədir. Amma insan başqaca düşünəndə, ona görə deyirlər ki, insan düşüncələrindən qorxmalıdır. Düşüncələri bir gün hərəkətə... İnsan düşüncələrindən qorxmalıdır. Bəli, bəli, insan düşüncələrindən qorxmalıdır. Adi, sıradan, sülh vaxtı, adi günlərdə də pozitiv düşünməlidir. Yaxşı şeylər barəsində düşünməlidir. Çünki düşüncələri bir gün hərəkətə, hərəkətləri vərdişə, vərdişləri də onun taliyinə çevrilə bilir. Bu proses bu cür beyində baş verir. Siz... Ya mən qatil ola bilərik? Hər kəs ola bilər, həyatdır. Kimsə müdafiə etmək üçün, özünü müdafiə etmək üçün ola bilər. Allah göstərməsin. Başqa bir qazada olmayaq. Olmayaq da, ona görə deyəm. Niyə qatildən danışdım? Sizin bir əsəriniz var, Utancaq Qatil. Var. Görəsən, nə vaxtdan qatillər utancaq olur? Yoxsa elə bir qatil var, etdiyi əmələ görə utanır? O adı həqiqətən qatil etdiyi hərəkətə görə utanıb, amma o hərəkət nə görə ki, onu planlaşdırmamışdı. İnsan ümumiyyətlə səhv eləyəndə həmişə utanıb.
hansı insan olur olsun. Ve utanç hissini de en müxtəlif formalarda örtbastır eləmək istəyib. Məsəl üçün biz uşaq vaxtı bir misalı səhv eləyəndə dərhal ruçka ilə qaralayırdıq üstünü, qaralayırdıq. O bizim utanç hissimizi göstərirdi ki, çox qaralayırdıq, bir heç görsənməsin nə yazmışıq da təzəsini yazırdıq. Bax, o əsərimdə sırf qatil heç bir iz saxlamır hadisə yerində, ancaq onun utanç hissi qalır orada. Qəhrəmanım da o utanç hissini görüb qatilin kim olduğunu axırda təyin edir. Siz saxlaya bilirsiniz? Hər halda saxlamağa çalışıram. Çalışırsınız? Bəli, çalışıram. Demək saxlaya bilmirsiniz? Yox, mükəmməl heç nə yoxdur. Heç kimdə yoxdur. Amma mən siz saxlayıram. Ola bilər. Maraqlıdır. Görün, hieroqliflərin sirri nədədir? O hieroqliflərin sirri, son əsərimdir bu. Yanvar ayında çap olundu, işıq üzü gördü. Burada da hadisələr bizim Qax rayonunda baş verir. Mənim əsərlərimdə ümumiyyətlə bütün hadisələr çalışıram Azərbaycanda baş versin. Hər hadisə bir rayonda baş versin. Dedektiv janrında yazsam da həmin bizim tariximiz, bizim rayonlarımız haqqında məlumat verirəm. Bizim kulinariyamız haqqında məlumatlar var. Məsələn, orada bir iclas müşavirə keçirtmək lazım oldu. Mən o müşavirəni həsr elədim Xocalı faciəsinə görə. Bu son əsərimdə hadisəni özüm aparıb törətdim İlisu Sultanlığının nişanəsi olan Sultanlıq məzarlığında. Çox oxucular heç bilmirdi ki, İlisu'da İlisu Sultanlığı olub, elə bil məzarlıq. Siz bir növ öz əsərlərinizlə hansısa bir tarixi məlumatı çatdırırsınız? Əlbəttə ki, mütləq özümüzdən, alimlərimizdən, milli kimliyimizdən, bizim xalqın mənəviyyatından, əxlaqı dəyərlərindən çox şey var orada, nəinki dedektiv janr. Dedektiv janr əsərin ideya xəttini təşkil etsə də, ətrafında mümkün qədər maraqlı və faydalı məlumatlar verməyə çalışıram. Oyunbazsız deyəsən, eləmi? Necə? Oyunbazsız. Oyunlara meyillisiz. Oyunlara meyilli deyəndə, futbol üzrə çox oynamışam, şahmat çox oynamışam, şahlıqdan oynamışam. Şahmat futbol hobbim olub. Şahmatı bilirəm, sevirsiniz. Hətta mənə də şahmat taxtası bağışlanmışdınız. Amma hələ ki, biz birgə oturub şahmat oynamamışıq. Mənim diqqətimi birisində çəkdi. Şahmat... Qaydaları ilə qətil. Qətil. Bəli, şahmat qaydaları ilə qətil. Gör, necə bilməlisən, bunu planlaşdırmalısan ki, şahmat qaydalarına uyğun qətl törətməlisən. Bir çox əksər sənətləri demək olar ki, insanlar seçir. Amma elə sənətlər var ki, onlar özləri insanları seçir. Məsəl üçün, yaradıcı sənətlər, yazar da həmin sənətlərdən biridir ki, o sənət özü insanı seçir. Mənim elə yazar olmağıma səbəb həmin kitab oldu. Mən istəyirdim ki, düşünürdüm ki, yəqin bir günə kimi dünyada bir yazısı tapılıb ki, o motivdə kitab yazıb, mən onu alım oxuyum da. Gördüm, belə bir kitab yoxdur, oturdum, özüm yazdım. O kitabı elə bir ki, özüm üçün yazmışdım onu. Sonradan oxudular, bəyəndilər və belə də ardı gəldi. Həyatımız şahmat oyununa bənziyir. Həyatımız büsbütün şahmat oynadı. Şahmat eyni zamanda dəqiqliyi sevir. Şahmat həyatın bir simulatorudur. Həyatda çətin vəziyyətə düşürsən, şahmatda çətin vəziyyətə düşürsən. Həyatda variant axtarırsan, bir çətin vəziyyətdən çıxmağa və yaxud da ki, hər hansı bir iş qurmağa, plan qurmağa, şahmatda da plansız oynamaq. Hətta belə bir fikir söylürlər ki, əgər şahmatda mükəmməl oyuncusansa, yəni yaxşı oyuncusansa, demək sən həyatda problemləri tez aradan qaldıra biləcəksən, çətinliklərdən çıxa biləcəksən, düz yolu seçə biləcəksən. Şahmat oyunu, şahmat düşüncəsi insanın həyatını da bir növ dəyişə bilər, düşündürə bilər, düz yolu apara bilər. Həyatın özü də şahmata bənziyir. Mən həmin əsərdə bir şahmat müəlliminin dilindən şahmatın uşaq psixologiyasına necə təsir etməsi, hansı mənfi tərəflərində olması, hansı müsbət tərəflərində olması barəsində geniş yazmışam. Hətta bir xanım alim idi, o mənə yazmışdı ki, mən oradan müəyyən şeyləri götürüb öz alimliyim işimdə istifadə elədim.
mı yaxşı eləmişsiniz? Əgər orada nəsə tapıb eləmişsinizsə, yaxşı eləmişsiniz. Mən orada tam göstərmişəm. Şahmat yenə deyirəm, insanın riyazi qabiliyyətini, düşünmə qabiliyyətini gücləndirir. Tez qərar verməyi, düzgün qərar verməyi öyrəşdirir. Çətin vəziyyətlərdən çıxmağa. Məsələn, dünən bir şəkil var, uşaq oturub uduzub ağlayır da. Əsasən də uşaqlar ağlayır uduzanda. Bu oyunda uduzub, amma o həyatın hansısa sabah bir dönəmində uduzanda artıq bunun şuur altındasında bir dəfə uduzub bu şahmatda, ya yaxud da iki dəfə uduzub dözümlülük əmələ gəlib. Həmin vaxtda həyatda hansısa bir işdə uduzanda ona ağır təsir etməyəcək. Artıq buna immuniteti var uşağın. Bax, belə insan hazırlayır şahmatın xeyirləri çox. Tək şahmatın yox, bir çox oyunların yəni xeyri çoxdur. Bəzi insanlar var, insan cildində ilandılar, sözdür mü? Var, var. İlan kimi yanımızda sürünürlər, ilan kimi dil çıxarıb danışırlar, özlərinə yer edirlər, sakitcə gəlirlər. Bir növ kobranı insana xatırladır, kobranın ölüm rəqsini xatırladır, sözdür mü? Sözdür. İlanlardan qorxmaq lazımdır, yoxsa sakit olmaq lazımdır, ona baxmaq lazımdır, ona sataşmaq olmaz, ona yaxın durmaq olmaz, o özü gəlib özü gedəcək, yoxsa qorxmaq lazımdır? Qorxu insanın molekulyar səviyyədə instinktiv şuurunda olan bir düşüncəsidir. Yəni ki, insan qorxmursa bu artıq anormal bir haldır. Qorxmalı yerdə insan qorxmursa artıq bu anormal bir haldır. Yəni lazım olan yerdə insan qorxmalıdır, lazım olan yerdə qorxmamalıdır. Yəni hər şey həddində olmalıdır. İlanlar barəsində və yaxud da ki başqa vəhşi heyvanlar çalışmaq lazımdır onlar olan yerdə ümumiyyətlə olmayasan. Və yaxud da ki indi həyat belədir ki bağlı canlı alan bütün canlı alan bir-birinə bağlıdır. Mən bir Facebook statusumda da yazdım o ilanlarla bağlı. Məsələn Azərbaycanda bu barədə vəziyyət çətindir. Bu il biraz havalar sərin keçir. Keçən il Bakının hər yerini ilanlar basmışdı. Məsələn, Bakıda Zirədə, Zirənin yaxınlığında o vaxtı ilan saxlayan pitomnik olub da. Bu, Sovet dağılandan sonra o ilanları hamısını buraxıblar əraziyə. Çoxdur ilanlar yəni ki. Amma bilirsiniz, Bakı tıxacdır. Bir xəstəxana var hansı ki ilan dişləyəni ora çatdırmaq olar. Poliklinikalarda bu arada zərdablar olmalıdır mütləq. Özdə hər ilana qarşı ayrı zərdab var. Məsələn, güzdə dişləyən adama kobraya qarşı olan zərdabı istifadə eləmək olmaz. O barədə də yazmışam, yəni o kitabda. Ondan əlavə də o biraz istəyirəm qeyri-adi olsun mənim əsərlərim. Yəni ki, orta əsrlərdə olub da heyvanlarla insanlar, məsələn, Nəsiminin kinosunda görmüşsünüz, 4 atla Fəzlullahı parçalamaq səhnəsini. Yəni, bunlar hamısı orta əsrlərdən götürülmüş səhnələrdir. O vaxtı ilanlara da qurban edirdilər, vikingləri edirdilər, quyu qazıb çoxlu ilan atırdılar və o əsri atırdılar ora. Və yaxud da ki, krokodilə qurban eləyirdilər. Yarasalara? Krokodilə qurban edirdilər, şirə qurban edirdilər və s. Belə hadisələr olurdu. Mən də ona oxşar bir kitab yazdım. Biraz fərqli olsun, biraz action olsun. Kobralar necə rəqs edir? Öldürərək. Öldürərək rəqs edir? Bəli, ancaq. Çünki onların vəzifəsi odur. Hər kəs bu dünyada öz vəzifəsini yerinə yetirir. Çox maraqlıdır, kobranın ölüm rəqsi. Kobranın ölüm rəqsi. Orada qatil kobranın vasitəsi ilə öldürür. Onun da bir səbəbi olur. O səbəb də sonda üzə çıxır yəni ki. Şeytana inanırsınız? Yox, şeytan insan uydurdu. Öz günahlarını onun boynuna atmağa. Bu mənim sözüm deyil, səhv etmirəmsə Dostoyevskin və ya Tolstoyun sözüdür. Şeytana inanmaq. Məgər şeytanın ruhu ola bilərmi? Mən burada şeytan dedikdə yenə mənfi obrazı nəzərdə tutmuşam. Və o kitabda da həmin şeytanın ruhunun ləqbi. Hə, onun ruhunun da onun şuur altısını nəzərdə tutmuşam. Orada da çox ağıllı bir mənfi obrazdır. Mənəvi və əxlaqi cəhətdən yox əlbəttə, amma
ağıl cəhətdən çox üstündür. Ona görə də özündən sonra heç bir iz saxlamayıb. Və yenə də mənim qəhrəmanım onun şuur altısının izini görür. Yəni ruh dedikdə onun şuur altısı. Özündən asılı olmayaraq onun şuur altısının bir sözü qalmışdı. Orada bir sözü. Ayaq izi yox, əl izi yox, barmaq izi yox. Yəni kamera görüntüsü yox. Bir sözü. Bir sözü onun daxili aləmini göstərdi. Hansı ki o söz bizim Azərbaycan xalq nağıllarından götürmüşdüm. Amma psixologiyada da onun adına Nixon effekti deyirlər. Yani əvvəl o kitabın adını Nixon effekti qoymaq istəyirdim. Sonra fikirləşdim ki, o oxucular başa düşməz nə barədədir bu kitab. Üzdən də bu, çünki tanış söz deyil. Ona görə də onun adını o cür qoydum. Daha çox sevgidən olan əsərləri oxuyurlar, yoxsa dedektiv janrından olan əsərləri oxucular sayı etibarilə üstünlük təşkil edir? Oxucular müxtəlifdir, amma mənim bütün əsərlərimdə sevgi var. Bütün əsərlərimdə, amma saf sevgi, gözəl sevgi var. Mənim də sevgim var. Saf sevgim var. Gözəl sevgi. Bu da reklamlardır. Sponsorlarımız çox olsun. Olsun, reklamlarımız da bir-birinin ardınca gəlsin. Olsun. Bizim efirimizə sponsorluq etmək istəyənlər, buyurun gəlin. Böyük məmnuniyyətlə sizinlə işləməyə hazırıq. Hazırda efirdə reklam vaxtıdır. Reklamları izləyin, daha sonra çox hörmətli yazarımızla üz-üzə olacağıq. Biz izləyin. Astara'da, Dəniz sahilində, 3 illik hissəli ödənişlə, ayda 487 manat ödəməklə, təmirli, mebelli, otel konseptində olan kateclərə sahib olun. Ayda icarəsindən 300 manat qazanın. Mənzillərə sahib olmaq üçün Azur Business City-də dəb ofisinə yaxınlaşın. Astalanya City, telefon 050-828-0707. Kreditli evlər, ipoteka azda. Dövlət ipotekası ilə mənzillər, ipoteka azda. Arzulardakı evlər, ipoteka azda axtarılır. İpoteka azda baxılır, ipoteka azdan seçilir. İpoteka azla alınır. Astara'da, Dəniz sahilində, 3 illik hissəli ödənişlə, ayda 487 manat ödəməklə, təmirli, mebelli, otel konseptində olan kateclərə sahib olun. Ayda icarəsindən 300 manat qazanın. Mənzillərə sahib olmaq üçün Azur Business City-də dəb ofisinə yaxınlaşın. Astalanya City, telefon 050-828-0707. Üz-üzə də siz, təşəkkür edirəm ki, bizi izləyirsiniz. Dünya Televiziyasının birinci studiyasından biz canlı yayınlanırıq. Qonağımız yazıçıdır, tanınmış yazıçıdır Elbruz Kəlbiyev. O bugün mənimlə, Könül Həbib qızı ilə üz-üzədədir. Əvvəl-əvvəl çox narahat idi, su içdi, dedi Allah Allah, rahat qutarsaq yaxşıdır prosesləri. Şükür Allah, narahatçılıq yoxdur ki. Yox. Mən sizdən ehtiyat edirəm, ay qurban olum, başlamışsınız... Nə bilim, kobranın ölüm rəqsi, sonra ölülərin pıçıltısı, sonra heroqriflərin sirri, hamısı bir-birinin ardınca elə bir əsərlərdir ki, utancaq qatil, bilmirəm nə vaxtdan qatillər utancaq oldu. Yenə də çox çətindir bu janrda yazmaq. Neçə yaşınız var? 47. 47. Hı-hı. Özünüzü 47 yaşda hiss edirsiniz? Yox. 35 yaşlı. 35? 47 yaş sizin üçün nədir? Mənim üçün deyəndə ümumiyyətlə deyirlər 45, 47, 50 yaş cavanlığın qocalığı, qocalığın cavanlığı belə deyirlər. İndi siz qocasız yoxsa cavansız? Hər kəs özünü hiss etdiyi yaşdadır. O rəqəmlər simvolikdir mənim fikrimcə. Aha. Nə qədər insan gümrahdırsa, adam var 70 yaşı var, özünü 40-50 yaşında hiss edir. Mütəhərrik idman oyunları ilə məşğul olur. Adam da var, görürsünüz, 40 yaşındadır, amma artıq elə fizioloji olaraq da qocalıb. Yəni, insanın özündən də çox şey asılıdır. Niyə cavanlar arzularla yaşayır, yaşlılar isə xatirələrlə? Bu həyatın bir qanunudur. Mən bir əsərimdə də yazmışdım ki, insan yaşadıqca ondan bir xatirə çayı axır. Aha. Və bu elə bir çaydır ki, insan onun
sahil boyu kaçır, kaçır, kaçır. Ama bir de heç vaxta ayağını çaya sala bilmir. Çünkü artık ondan ayrılmış hatırlardır. Bu hayatın kanunudur. Senin yaşadığın her bir gün sabahın bir hatırası. Neyi kaytarmak olmuş? Sözü, zamanı, bırakılmış her neyi. Neyi bıraktın elinden onu kaytarmak olmuş? Dünene kaytmak isterdiniz. Ara? Dünene. Kaytmak isterdim. Çünkü benim dünenim yaxşıydı. Yaxşı oldu. Çetin olup ama yaxşı oldu. Bəs sabahdan ne gözləyirsiniz? Sabahdan çalışdıqlarımın bir nəticəsi. Nəsə, qıda qismətlə. Hər birimiz bir ömür yaşayırıq. Adam var bir ömürdə bir neçə ömür yaşayır. Məsələn, sizin ömrünüzdə neçə ömür oldu? Mənim ömrümdə bir neçə ömür olub. Məsələn, həyatın axırına kimi mühəndis qalsan, bir ömür yaşamış olursun. Amma mən həyatımda həm hərbiçi olmuşam, həm psixolog olmuşam, indi də yazaram. Bilmirəm, başqa sabah başqa bəlkə bir işlə məşğul olub. Bunu deyirlər, psixologlar deyirlər ki... Daha nə istəyirsiniz? Heç nə. Hələ ki, heç nə istəmirəm. Hələ ki, yazmaq istəyirəm. Tezə başlamışam bu işə. Hələ həvəsliyəm. Yazıram hələ ki. Oxucular oxuyor. Onların fikirlərini dinləmək xoş olur. Müzakirə edirik kitablarımızı. Mən hər dəm sevinirəm ki, bir fikrimi bəyənirlər. Və yaxud da ki, bir söz deyirlər ki, bu fikir yaxşıydı. Hətta tənqidlərini də qəbul edirəm. Tənqid olmasa inkişaf olmaz axı. Bəli, insan gərək həyatda axıra qədər tələbi olsun. Özündən daha ağılların yanında otursun, daha ağıllı sözlər eşitsin. Tərif eşitməkdən bir müzik kəlam eşitsən daha yaxşı olur, sənə faydalı olacaq. Musiqiyə qulaq asırsınız? Qulaq asıram. Ömrünüzün nəğməsi hansıdır? Uşaqlığın havası var başında. Uşaqlığın havası? Həmişə... O mənim xoş. Hələ başınızda uşaqlığın havası qalır. Var, hə. Uşaqlığı çox istəyirəm. Sizin hər sözünüzdən küsüb inciyən adamlar çox mu oldu? Yox. Mən çalışdım kimsənin qəlbinə dəyməyim, amma işlə əlaqədar olub, haradasa vəzifənin icrasına əlaqədar olub. Amma belə konkret kimisə qəlbinə dəyməkdən ümumiyyətlə qorxuram. Deyir, nəyə dəyirsən, dəy. Amma kimsən qəlbinə dəyim. O, sındırmaq bir şeydir. Söylədiniz ki, uşaqlığımın havası var başımda. Uşaqlıqda uşaq olarkən dostlarınız çox olub? Çox olub. O gün də kətdə idik. Elə sinif yoldaşımdan, uşaqlıq dostlarımdan baxırdıq. Bax, deyir, burada xizəklə sürüşürdük. Lirikdə. Hə, orada samakat düzəldib paçovniklərdən. Bax, orada onu eləyirdik. Adın nədir dostunuzun? Ramin. Ramin? Tək o deyil, bütün sinif yoldaşlarımın... Əlaqə saxlayırsınız onu? Əlbəttə, bütün sinif yoldaşımın uşağının toyuna getmişdi. Yəni, bütün sinif yoldaşlarımız biri. Sinif yoldaşınızın balasının toyuna getmişdi. Əlbəttə, hamımız yığışmışdıq, elə hamımız orada xatirələrlə, bütün gün, gecə yarıya kimi oturub xatirələr danışmış. Mən də bu musiqini dinləyəndə hər zaman uşaqlığım yadılır. O uşaq oyunları oynamağımız. İstəyimiz yaz oldu. İstəyimiz yaz oldu. Sən ey uşaqlıq. Sən bizdən uzaq düşdün artıq. Dəs səni yerlər apardı. Yax soyuq əllər apardı. Sən ey uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Dəs səni yerlər apardı, yaz soyuq əllər apardı. Görmədik biz gül dəstəsi. Uşaqlıq bizdən uzaq getdi artıq. Onu yerlər apardı. Hələt. Amma nə gözəl günlər idi. Problemi bilmirdik. Ümumiyyətlə,
P hərfi bilmirdi ki, problem sözü yazısın. Heyf. Çox mu heyfləriniz oldu? Yox. Oldu, amma belə də çox yox. Amma nə yaxşı ki, biz o günləri yaşadıq. Keçmişin çətinlikləri olmasa, keçmişdəki səhvlərini təcrübə etməsən, gələcəyə getmək, yəni böyük uğurlar qazanmaq olmaz. Bu da bir həyatın qəribə qanunudur. Mən sizi söz verim, gələn dəfə biz sizinlə görüşsək, Allah bilsin, mən sizə uşaqlıq şəkillərinizi əldə edəcəm. Tapacam. Bir də uşaq vaxtı çox çirkin bir uşaq olmuş. Mən? Yox. Mən? Yox. Gördünüz, özünüz dediniz ki, yox. Demək, yaraşıqlı uşaq olmuş. Uşaqların hansı biri çirkin olur ki? Hamısı gözəldir. Hamısı şirindir. Biri qara buğdaydı, biri sarışındı. Allah bütün balalarımızı sağlasın. Allah qorusun hamısını. Mən qəsdən dedim. Gəlsin, görüm reaksiyanız necə olacaq, yox. Mən yox. Dərhər reaksiya verir ki, yox, yox, yəni mən uşaq vaxtı da yaxşı olmuşam. Gözəl günləri idi. Gözəl günləri idi. Elbrus, biz uşaqlıqdan danışdıqsa, proqramımızın da əvvəlində uğurlu insandan danışdıq. Siz bugün özünüzü uğurlu insan hesab edirsiniz? Hər şey nisbətdədir. Əlbəttə ki, Elon Musk'la müqayisə edəsək, uğurlu hesab etmək olmaz. Amma başqa biri ilə müqayisə etsək, uğurlu hesab etmək olar. Amma mən, Zygmunt Freud'in fikri var, insan gərək həmişə özünü özü ilə müqayisə edə, dünənki özü ilə. Dünənki özüm ilə müqayisə eləyəndə bugün uğurum var. Hər kəsə də məsləhət eləyərdim Freud'in bu fikrini. Yəni, özünü özü ilə müqayisə etmək lazımdır, dünənki özümdən. Bugün qabağa getmək lazımdır ki, dünənkindən daha uğurlu olasın. Başqası ilə müqayisədə sənin uğurunun və yaxud uğursuzluğun heç bir önəmi yoxdur. Niyə elə fikirləşirsiniz ki, elə insanlar var ki, bax, onunla müqayisə etməyə dəyər. Baxırsan ki, o da çətinlikdən çıxıb. Amma əgər sən ruhdan düşürsənsə, o adam ruhdan düşmür. Əksinə, o hərəkət edir, addım-addım qabağa gəlir. Və ona baxırsan, istəyirsən, sən də hərəkət edəsən, müqayisə etmək olar bəzən? Müqayisə etmək yox, ona baxıb öyrənmək olar, onun təcrübəsindən istifadə eləmək olar, onunla rəqabət aparmaq olar. Siz çox insandan öyrəndiniz? Çox insandan öyrəndim, bugün də öyrənirəm. Mən hərdən bir uşaqdan da öyrənirəm, böyükdən də öyrənirəm, kitabdan öyrənmişəm, televiziyadan öyrənmişəm, hər gün nə isə öyrənməyə çalışıram. Elbrus, mən də sizin kimi düşünürəm və hər zaman da efirmə qonaq gələndə onlara diqqətlə qulaq asıram, onların hansısa bir fikirlərini, misal üçün, özüm üçün uğurluyuram, sonra beynimdə, misal üçün, avtomobildə gedərkən və yaxud evdə istirahat edərkən düşünürəm, o fikri düşünürəm, o fikrin içərisində olan o ağırlıq, yüngüllük, ideyalar düşündürür məni hər zaman. Və orada nə isə götürürüm. Və hər zaman da efirdə söyləmişəm ki, mən hər zaman öyrənirəm və öyrənməyə də hazıram. O insan ki, deyir ki, mən hər şeyi bilirəm, demək, o heç nə bilmir. Elədir, əlbəttə ki. O heç nə bilmir. Sadəcə olaraq özünü təqdim etmək istəyir ki, mən bilirəm. Amma bu saat o ən, necə deyim, savadsız bir insanla üz-üzə belə qalsa, o savadsız insanın qarşısında o aciz qalacaq. Çünki o heç nə bilmir. Deyir bir otaqda ən ağıllı sənsənsə, demək həmin otaqda deyilsən sən. Sən bir get başqa otağa gör, səndən nə qədər ağıllılar var orada. Öyrənirəm, mən harada gedəndə sual verməyi xoşlanmışam həmişə də öz böyüklərə. Bir dəfə bir kətdə idim, mən hərdəm indi də o barədə düşürürəm. Xaçmazda idi mən bilən, bir yaşlı kişi var idi. Nəsə ona sual verdim, dedim, bəs day, niyə görə o vaxt ailələr çox... Ömürlü olurdu, uzun ömürlü. İndi tez dağılır, boşanmaların sayı çoxalıb. Yanında bir sınıq kətil var idi. Dedi, bala deyir, o vaxtı deyir, bax bu sınıq kətili biz, kətilimiz sınanda yamaq eləyib, üstündə otururdu axıra kimi. İndi deyir, sınıq kətil yoxdur. Kimin stolu sınır, aparıb dəyişir. Ona görə də ailələr də bax. Bu da yaxşı fikirdir. Bax, bunu dedi, hələ də onun barəsində fikirləşirəm, görəsən deyirəm, Həqiqətənmidir elədi, yoxsa o yaşayış tərzinin həqiqətən mi çox təsiri olub, yoxsa az? Bax, bunu mənə bir axsaqqal kişi deyib bu sözü və məndən onu öyrənmişəm nəyəsə. Bugün informasiya çoxdur.
Bugün her dəqiqəmiz bir məlumatdır, bir xəbərdir, bir yenilikdir. Bir növ biz çox bilmiş oluruq. Əvvəlki insanlar bu qədər bilmirdi. Bəlkə də ona görə idi ki, onların ailələri, ailələrinin ömrü uzun olurdu. Dostluqlarının ömrü uzun olurdu. Yoldaşlıqlarının ömrü uzun olurdu. Tək ailədən söhbət getmir axı. İndi görsün, iki dost, bir dostumdur, dostumdur. Allah, bəzən düşünürüm, ilahi, dost sözünü bu qədər cılızlaşdırmayın. Biz dost deyəndə dost bilmişik. Amma indi dünən tanış olurlar, bugün otururlar bir yerdə çörək yerlər, sabada bir-birlərinə xoşa gəlməyən söz deyirlər, öbürü günü bir-birlərini unudurlar. Buna dost mu demək olar? Dost illərlə qazanılır. Ona görə, yəni, o söylədiyiniz fikir tək ailəyə aiddir. Bu həm dostluğa aiddir, bu həm münasibətlərə aiddir, həm qonşuluğa aiddir, hər şeyə aiddir. Biz bir-birimizdən soyuqlaşırıq, get-gedə. Biz yadlaşırıq. Bizim övladlarımız artıq qohumları tanımayacaq. Mən şəxsən, mən əlimdən gələn edirəm ki, mənim iki oğlum qohumlarını tanısın. Amma çox təəssüf olsun ki, mənim qohumlarımın içərisində elələri var ki, mən onları tanımıram. Təsəvvür, biz qohumuq, amma tanımıram artıq. Küçədə biz üz-üzə gəlsək, mən onu tanımayacağım. Çünki onların etdikləri səhvlər ucubatından biz ayrılmışıq. Yollarımız ayrılıb. Amma bizi birləşdirən axı nənələr, babalar var. Biz bir insandan əmələ gəlmiş yaxı. Biz səhvlərimizi boynumuza almırıq. Biz üzr istəməyi bacarmırıq. Biz elə ancaq başımızı, burnumuzu dik tutaq gəzmək istəyirik. Bax, belə olur. Çox üzr istəməyin də tərkib hissələrini bilmirik. Üzr istəmək əslində üç hissədən ibarətdir də. Məni bağışda nə üçün etdiyimi deyirsəm, bir də bu səhvini düzəltmək üçün ən əsas mən nə edim? Bax, bu üçüncü mərhələni heç kim eləmir. Mən böyüklərə böyük hörmətim var. Böyük hörmətim var. Hər zaman deyirəm, Allah heç bir evi böyüksüz eləməsin. Amma bəzən olur ki, o problemləri yaradan da bəzən böyüklər olur. Olur, hər bir vəziyyət olur. Yəni ki, ona ayrılıqda individualdır da. Yəni ki, o hər kəsə aid etmək olmaz, hər bir fikri. Amma ümumi fikirlər var ki, ümumi qaydalar var ki, xalqın, toplumun əksəriyyətinə aiddir. İnsan psixologiyasında, məsələn, insan belədir ki, biri ilə mübahisə edəndə bütün var gücünü qoyur. Amma bağışlayanda mütləq yarıya qədər bağışlayır. Dünən sonuna qədər gücünü qoyub mübahisə edərək açdığı yara nə qədər də olsa qalır, biraz qalır. Sabah bir də mübahisə, yenə bir də bağışlama, yenə biraz qalır, axır uçuruma gedir istənilən münasibətdə. Artıq iki dəqiqəmiz var efirin sonuna. Siz detektiv janrında yazdınız, maraqlı kitablarınız var, əsərləriniz var. Söylədiniz, hər bir əsərimdə sevgi var. Əlbəttə var. Sevgisiz yaşamaq mümkün deyil. Yox. Bilmirəm, bəlkə də səhv edirəm bu sözü söyləməkdə. İstəməzdim sevgidə detektiv olsun, sevgidə qatil olsun, ölüm olsun, faciə olsun. İstəyərdim, elə sevgi kimi yaşansın. Əlbəttə ki, mən də ilk əvvəl ondan başladım ki, insanın içində mərhəmət bir də ətrafa olan sevgi hissi insanı insan edər. Sizin sevgi hissiniz nə qədərdir həcmcə götürsək? Bilmirəm. Gərək. Ölçməmişəm. Siz mənə soruşun, bəs sizin sevgi hissiniz nə qədər? Sizin sevgi hissiniz nə qədər? Dünya boyda. Mən sevgim dünya boydadır. Olsun. Mən sevməyi sevirəm, sevilməyi sevirəm, həyata da sevgi ilə baxıram. Mən sevgi gözəldir. Son kitabımda yazmışam ki, xoşbəxtlik hissi, sevgi hissi qəm, kədər hissindən daha ağırdır. Aha. Niyə görə? Çünki kədərə insan aylarla, bəlkə də illərlə tab gətirə bilir, amma sevgi hissini paylaşmasa, o sevgi hissi özü kədərə çevrilir. Ona görə sevgi hissi yalnız paylaşanda, paylaşmağa bir dostların olanda məna kəsb edir. Bəli, gəlin tamaşaçılarımıza sevgi arzulayaq. Arzulayaq. Sevgilər də qalsınlar. Elbrus Kəlbiyev, çox sağ ol. Siz təşəkkür edirəm. Suallarım da sizi yormadım. Yox, xeyr. Dəvətə görə mən təşəkkür edirəm. Çox sağ ol. Hansı sualı məndən gözləyirdiniz? Bütün sualları gözləyirdim. Bütün tip suallar. Sizdən hər cür sual gözləmək olar. Aha. Hansı sualı özünüz özünüzə verərdiniz? Hansı sualı?
Ben bugün ne ettim? Bugün siz ne ettiniz? Bugün verişe geldim. Bugün neyse yazdım. Akşam neyse yazmağı planlaştırıram. Özünüz-özünüzle danışırsınız? Çok. Çok. Kenardan bakan size deyir, deli olmuşsan nedir? İnsanlar, ümumiyyətlə, uşaqları da çalışmaq lazımdır, öz-özüylə tək qoysunlar, amma telefonsuz. Çünki o insan öz-özüylə tanış olmaq üçün. İnsan öz-özünə tanış olmalıdır, öz qaranlıq tərəflərini görməlidir, zəif tərəflərini, güclü tərəflərini görməlidir. Öz-özüylə tanış olmaq üçün öz-özünlə danışmalıdır. Siz bugünkü efirə hazırlaşmışdınız? Yox. Yox. Hədiyə verməyi də sevirsiniz, bilirəm. Mənə gətirdiyiniz hədiyəyə görə də təşəkkür edirəm. Sağ olun. Mənim üçün ətir gətirmişdiniz. Sağ olun, sağ olun. Qoy ətrafımız həmişə gül ətirli olsun. Sağ olun. Sevən insanlarımız çox olsun və Elbrus Kəlbiyev Könül Həbib qızıya sualı. Sizin mənə sualınız, hansı sualı mənə verərdiniz? Hansı sualı? Heç fikirləşməmişdim bu barədə. Övladınızı hansı peşə sahibi görmək istərdiniz ən çox? Mən onları görmək istəyərdim, siyasətçi olsunlar, hüquq mühafizə orqanlarında işləsinlər, belə istəyərdim. Amma nədənsə onlar idmanı seçirlər, hiss edirəm. İdmana meyillidirlər, futbola meyillidirlər, kickboksla məşğul olur. Önəmlisi odur ki, sağlam olsunlar. Sağ olun. Təşəkkür edirəm, Elbrus Kəlbiyev, çox sağ olun. Mən təşəkkür edirəm. Minnətdaram sizə, sizinlə həm söhbət olmaq mənim üçün çox xoş idi. Həqiqətən də çox maraqlı insansınız, çox maraqlı insansınız. Uğurlarınız bol olsun. Amma sizdən xahiş edirəm, bir dəfə də əsər yazanda orada mənə də əlavə edin. Amma mən sülh tərəfdarıyam ha. Məni orada qatil rolunda görməyin. Xahiş edirəm sizi. Görsəm mən sizi məhkəməyə verəcəm. Vəkillərim də çoxdur. Təşəkkür. Hörmətli televiziya tamaşaçıları, hər birinizə təşəkkür edirik ki, bizi izləyirdiniz. Dünya televiziyasına baxırdınız. Dünya televiziyasının birinci studiyasında biz canlı yayımlanırdıq. Efirimizin qonağı Elbrus Kəlbiyev idi. Tanınmış yazıçı, dedektiv janrında yazan insan. Bugünə isə bu qədər söhbət etdik. Sizinlə olduq, artıq sağolaşmaq vaxtıdır. Diqqətinizə görə təşəkkür edirik, sağ olun.